Qorəm ləşər alıb ey yaralı, eyləmürəm biləm, yatma vəli biləm, qızlara rəhmiləm. Sənsiz ey yaralı baş, əllərdə qalar başım, əs tapşırmısan kimə ruğayən qardaşım? Aşma sözünü üstün qarət olan vəxtə, neyniyəcək Zeynəb xeymə yanan vəxtə? Ya düşmüsən atdan necə topraqlara, qandaşına verəm xırdaca peykərim, güldün əllərə. Qandaşına verəm xırdaca peykərəm, gəldin əllərəm. Qızların günü olub ey mahi hərəm qərar, İbn Mülcəmən dirib başı və dəmir yara. Zeynəbə yollarda kəşf olacaq bu raz, bu başı ki gördüm neyzədə day durmaz, bu başı ki gördüm neyzədə day durmaz. Ya Həbə Əbdəllah, ya